O günləri sahibənə qulaq astım. Deyirsən ki, hələ bahalı maşını, bahalı evi olmaq, hələ ən yaxşı müğənnə olmaq demək deyil. Bəli. Mən sənə 100% razıyam. Bəli. Necə deyirlər, F.A-dan 100% razıyam. Amma bir məsələ var orada. Ən yaxşı müğənnə olmaya bilər, amma bəlkə ən təlabatlıdır. Deməzdim. Aha. Çünki bu da açıq aydın bizim sunan sözünə desək, camiyada açıq aydındır ki, bir çoxları öz puluna almır, kreditlə alır. Aha. O kredit də tələb olunan demək deyil də. Aha. Sadəcə sənə inanıblar, kredit veriblər, gedib maşını almışsan, ev almışsan, öz pulu ilə, öz halal qazancı ilə qazanmış insan evini təbii ki, yaxşı eləmək istəyər, maşını doğrudan da yaxşısını sürmək istəyər. Amma bu mənim üçün göstərici deyil. Ən gözəl geyinən mənim üçün ən yaxşı televiziya aparıcısı deyil. Mənim ən bahalı maşını olan ən ağıllı, misal üçün, hansısa bir müəssisə böyüyü deyil. Mənim üçün o vacib deyil. O, bilsən, o sadəcə əşya bazlıqdır. Hə, resurs, əşya bazlıqdır.